Son illərdə Lənkəranda 50-yə dək məktəb üçün yeni binalar tikilib, təmir bərpa işləri aparılıb. Görüntülər dəniz səviyyəsindən 1050 metr yüksəklikdə, dağlıq ərazidə yerləşən Gərgan kənd orta məktəbindəndir. 264 yerli yeni məktəb binasının tikintisinə ötən ilin iyul ayından başlanılıb. 1972-ci ildə tikilən köhnə bina sökülüb, yerində 3 mərtəbədən ibarət yeni məktəb binası inşa olunub. Köhnə binanın yararsız hala düşməsi, sinif otaqlarının qışda soyuq olması tədrisin keyfiyyətinə də mənfi təsir göstərirdi. Yeni və müasir infrastruktura malik məktəb binası isə bu kimi çətinlikləri aradan qaldıracaq. Bizim üçün nəzərdə tutulmuş və tikilməkdə olan müasir məktəb, müasir tipli məktəb müasir standartlara uyğun olacaq və orada müxtəlif fən kabinetləri ilə təchiz olunacaq. Orada həm də laboratoriyalar, sonra əyani vəsaitlərlə təchiz olunmuş bir məktəb olacaqdır. Bu da tədrisin keyfiyyətinə çox böyük təsir edəcək. Binada tikinti quraşdırma işləri, konstruksiya işləri başa çatıb. Elektrik və istilik xətləri çəkilib, pəncərələr qoyulub. Məktəbin dam örtüyündə də aparılan işlər yekunlaşıb. Hazırda əsas inşaat işləri binanın daxilində aparılır. Demək olar qurtarmışıq biz. Beton işlərimiz yekunlaşıb. Hal-hazırda bizim hörgü işimiz də yekunlaşır demək olar. Hörgüdür, pəncərə işlərimizdir. Pəncərələrimiz yekunlaşıb. Demək olar elektrik işlərimiz yekunlaşıbdır. Santexnik işlərimiz gedir, yekunlaşmaq üzrədir. Maliyyər işlərimiz də başlayır indidən. 21 otaqdan ibarət olacaq məktəbdə kitabxana, yeməkxana, akt zalı və fən laboratoriyaları fəaliyyət göstərəcək. Yeni məktəb binasının tikilməsini kənd sakinləri də sevinclə qarşılayıb. Əvvəlki məktəbdə müəyyən şəraitlər yox idi, yəni istilik sistemi zəif idi, idman zalımız yox idi, odunla yəni pes qalamaqla istilik sistemi var. İndi müasir tipli kürəllər məktəb tikilir. Hazırda Lənkəranda Haftoni kənd, Nərimanabad qəsəbə və Viravul kənd 2 nömrəli tam orta məktəbləri üçün tikilən binalarda son tamamlanma işləri görülür. Bununla yanaşı bu günlərdə söküntü işləri gedən 7 nömrəli və Zövlə kənd tam orta məktəbində də əsaslı təmir bərpa işlərinə start verilib. Binaların yeni tədris ilində istifadəyə verilməsi planlaşdırılır.